Vallahi bu da, budur. Çarboza da şalala. İsti su. Bu da bizim isti suyumuz. İsti su gelir. Bütün uşaqlar hamısı isti su kaçır. Simir. Salamlar olsun. Salamlar olsun. Bak bu da isti su. Baxma gündən ki hava soğuqdur. Tərəflər də hamısı qardır. Bax, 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 bax. Dəhşət isti su gəlir. Mənbəyi bilinmir bu su. Dağın ortasından çıxır. O tərəflər də hamısı qardır. Hər tərəfimiz qardır. Ərazi qar ola ola bizim uşaqlar üstü suda çimir. Bəli, budur. Bizim Vahid qardaşımız xəstə olduğuna görə ayağını üstü suya salır. Allah ona kömək olsun, Allah bütün əsgərlərində kömək olsun, Allah bütün ordumuzu qorusun inşallah. Bəli, bu da bizim isti suyumuz. Bu bizim əsgər yoldaşlarımızdır.